aydın məsələdir, biz reportajı da təqdim elədik və məlumdur ki, Fransanın prezidentliyə namizədi hazırda özünə dəstək toplayır və atılan addımlar da bunun bir hissəsidir. Azərbaycana, Qarabağa səfərdən də bu artıq bəllidir və atdığı bu addıma görə cavabını da aldı. Amma görünən odur ki, Rusiya sülhməramlıları bir mənalı olaraq bu qanunsuz səfərə göz yumublar, əgər bu səfər reallaşıbsa əlbəttə və bu qanunsuz səfərə göz yumublar, mən elə belə demədim. Çünki əgər göz yumulubsa, artıq onlar bu ərazidə, bu yerdə nə işlə məşğuldular? Yenidən növbəti dəfə bu sual ortaya çıxır və elə bu sualla biz sizə müraciət eləmək istəyirik. Buyurun. Göz yumublar, həm də qəsdən göz yumublar. Sizə bir söz deyim, Rusiyanın, Rusiya Federasiyasının, indiki Kremlin rejiminin Fransadakı saxçılara olan simpatiyası hamıya bəllidir. 5 il bundan qabaq, daha doğrusu 4 il bundan qabaq keçirilən seçkilərdə ruslar açıq şəkildə François Fillon'u, o vaxtı həmin bax bu Valéry Pesker'in olduğu partiyanın o vaxtki liderlərindən olan François Fillon'u dəstəkləyirdilər və Kremlin əslində belə deyək ki, prezidentliyə namizədi də o idi. Amma sonradan Fransa Fiyonun adı bəzi maliyyə fırıldaqlarını qarışdığı üçün Kremlin bu planı baş tutmadı. Yəni, burada da siz bilirsiniz ki, Ruslar hər yerdə, daha doğrusu Kremlin hər yerdə Avropada radikal sağ-sağ yönümlü siyasətçiləri dəstəklir və bunu da Avropa Birliyinin bir növ parçalanması olaraq görür. Və Valéry Pesker'in də dəstəklənməsi təsadüf deyildir. Onun nəzərə alalım ki, Fransa hazırda onun həmin partiyanın çox önəmli nümayəndələrindən biri də qatı anti-Türkiyə mövqeyi tutan vaxtinə prezident olmuş deməli Nikola Sarkozy'dir. Valéry Pesker onun dövründə təhsil naziri olub, onun dövründə büdcə naziri olub, onun prezidentliyi dövründə. Ona görə də onların buraya səfər etməsi də tamamilə bizim Anadolu qardaşlarımızın dili ilə ifadəsi manidardır. Qəsdən buraxıblar və hətta mən sizə bir söz deyim ki, bəlkə də özləri də təşkil ediblər. Və bir məsələ maraqlı bizimdə. Aydındır ki, Valéry Pekres prezident seçildiyi təqdirdə Azərbaycana gələ bilməyəcək. Çünki belə demək mümkünsə personal non grata kimi elə olunur. Belə olduğu da bu Cənubi Qafqazda çox da güclü mövqeyə sahib olmayan Fransanın siyasətinə hansı formada təsir göstərəcək? Nəzərə alsaq ki, Pekres belə deyək, dırnaq içərisində bir addımda irəli gedə bilər. Valéry Pekresin prezident seçilməsi biraz hələ ki, bəlli deyil. Hərçənd ki, Emmanuel Macronun nüfuzu azalıb. Amma Valéry Pekres düzdür, Fransanın ən böyük, ən varlı əyaləti olan Paris doğru daxildir. İl-de-Fransın regional şurasının sədridir, bir növ oranın qubernatoru sayılır və əlində böyük də maliyyə imkanı demək olar ki, Fransanın bütün böyük şirkətləri orada yerləşir, ən çox əhali də oradadır. Paytaxt da oradadır, ən azından Paris. Amma buna rəğmən, mən Valéry Pekresin hələ ki, indiki vaxtda biraz çətindir onun seçiləcəyini demək, indidən çətindir. Hərçənd ki, Valéry Pekres daxili partiya seçkilərində çox güclü namizədlər, o cümlədən bayaq adını çəkdiyiniz Michel Barnier qalib gəlmişdi. Onun prezident seçilməsi halında Azərbaycana gəlib-gəlməməsi məsələsi nə gəlincə? Onsuz da Fransa prezidentləri üçün Azərbaycan elə də arzu olunan belə ziyarət etdikləri bir yer olmayıb. Ona görə mən inanmıram ki, o Valéry Pekres üçün hansısa bir ciddi bir problemə çevir. Bayaq özünüzdə qeyd elədiniz, daxili auditoriya, daxili elektorata yönəlmiş bir səfərdir. Bundan başqa, yenə də deyirəm, burada Rusiyanın da mövqeyi görünür, Rusiyanın dəstəyi görünür, həm də həmin namizədə. Onları qəsdən buraxmağı da Kremlin əsas istəyindən irəli gəlir. Bu məsələlərdə Azərbaycan çox diqqət edir. Hər adı nəzərə alaq ki, bu Fransada prezidentliyə saxçıların əsas namizədindən söhbət gedir. Bu həm də çox böyük bir qalma qaldı. Azərbaycan buna yönəlik də ən sərt şəkildə artıq tələbini qoymalıdır. Bu Laçın koridoru bizim əsgərlərin qanı bahasına alınmış o torpaqlardan. Bizim, yenə deyirəm, Anadolu qardaşlarının sözü yol keçən hanıya, yol keçən bir yola dönməməlidir. Orada Azərbaycanın
suverenliyi bərpa olunmalıdır ki, bu cür diplomatik veya siyasi qalmaqallar bundan sonra baş verməsin. Vagif Bey, son olarak sizin kısa fikrinizi bir mesele bağlı da almak isterdik. İndi daha bir namizet var Fransa'da, Zemmur'da. İndi Zemmur'u deyirlər, faşizm ideyalarının tərəfdarıdır deyirlər, anti siyanizm bunda, bu insanda belə bir xarakter var və digər negatif fikirlər səsləndirilir və bütün bunları nəzərə aldıqda ekspertlerin ortaq, çoxsunun ortaq fikri bundan ibarətdir ki, bütün bu namizetler arasında elə normalı Macron'dur. Siz necə fikirləşirsiniz? Siz prezidentlik postu biraz fərqlidir. Prezidentlik postunda davranışlar da fərqlidir. Eğer prezident seçilirsənsə, bəli, bunların yani fonunda tabii ki bu cür radikal adımlar atmağa hazır olan bu cür siyasetçilerin fonunda Macron diplomatik mənada daha dövlətçi görünür. Yani Macron'un hem son adımları da onu göstərir. Düzdür, aslında siyasetten Macron hükümetinin de bize karşı münasibeti elə bir fərqli olmadı. Çok təəssüf ki, yani bu müharibə dövründə olsun. Ama gəlin nəzərə alın ki, Macron Fransanı təmsil edir və Fransanın özü də belə düşünür. Yani çok təəssüf ki, belədir. Orada milyonlarla Türk və Müslüman vətəndaşın yaşamasına rəğmən Fransada biz daxili rəyi özümüzə qarşı çevirə bilmədi, yəni öz xeyrimizə. Ona göre de bəli, iki indi mən belə ifadə işlətmək istəməzdim. İki bəddən deyə pis deməyək. İki bəddənsə Macron daha bunların içində münasib hesab olunur.